bu gün bildiyiniz kimi futbol üzrə milli yığmamız növbəti uğursuzluğa imza atıb və bu biabırçılıqdan qəzəblənərək bir çox vətəndaşlarımız həm stadionda, həm sosial şəbəkələrdə yazmağa başlayıblar ki, əbə bizim futbolumuzun axırı nə olacaq? Əbu Rövləq Abdullayev niyə istefaya getmir? Əbu Rövləq Abdullayev niyə bir əlac tapmır bu biabırçılığı aradan götürülməsi üçün? Nə vaxtda kimi uduzacaq? Mən sizə deyim də, niyə futbolumuz belə biabırçı günündədir? Çünki həmin o AFFA-nın prezidenti olan Rövnəq Abdullayevın başı milyardları sayılmağa qarışır. Xalqa məxsus olan nefti, benzini gəlib bax Avropada satır, pulları yığır cibinə, gedir kef eləyir, villalar alır, bahalı maşınlar alır. İndi siz mənə deyin görüm, balışın altında milyardları olan insan üçün futbol maraqlıdır yoxsa yox?